Sahibkarlığa kömək Milli Fondu sahibkarlığın güzəşli kreditləşdirilməsi məsələlərinə dair növbəti işgüzar forumu Zaqatalda keçirib. Rayonun iqtisadi potensialının reallaşdırılması məqsədi ilə prioritet hesab olunan tütünçülük, çayçılıq, bağçılıq, emal məsələlərinin kənd turizmi və otelin yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib. İndiyədək Zaqataladan olan 439 sahibkar 11,8 milyon manat güzəşli kreditdən bəhrələnib. Tədbir çərçivəsində Şəki Zaqatal iqtisadi rayonunda fəaliyyət göstərən 28 sahibkara 3,9 milyon manat güzəşli kredit verilib. Verilən kreditlər əsasən balıqçılıq, heyvandarlıq, bağçılıq, çayçılıq, meyvə emalı, turizm və başqa sahələrin inkişafına yönəldiləcək. Nəticə etibarilə 14-dən çox yeni iş yerlərinin açılması mümkün olacaq. Şəki Zaqatalı rayonu üzrə, iqtisadi rayonu üzrə fond tərəfindən bugünə dək 48 sahibkarlıq subyektinə 7,1 milyon manat məbləğində güzəşli kreditin verilməsi təmin edilmişdir.